Bugün Avropanın ve Amerikanın Azerbaycan'a karşı tuttuğu mövqeyin esas hedefi Ermenistan'ın maraqlarının təmin olunması ve Türkiye'nin müttefik olan Azerbaycan'ın cezalandırılmasıdır. Vəssalam, başka sebebi yoktu. Ama buna bizimkiler de esas verir. Axı. Yine deyirəm, Avropanın ikili standartları, üçlü standartları, Amerikanın həmçinin Azerbaycan'a karşı qərəzli olduğu bu mübahisə mövzusu deyil. Ama esaslar da var axı. Monopoliya var, insan haklarının pozulması var, media azadlığının pozulması var, düzdür. Her şey var Azerbaycan'da. Yani onda gələcək, ondan da istifadə edib sənin üzerine gələcək. Biz deyəndə ki, nisbətən heç olmasa parlament seçkiləri, bələdiyyə seçkiləri nisbətən demokratik şərtlər altında keçirilsin, seçki qanunundakı bəzi şərtlər yumuşaldılsın filan, buna bəhanə kimi istifadə olunmaz. Yəni Azərbaycan Partiyası demir, bizim 800 min üzvümüz var. Ya sənin 800 min üzvün varsa, sən seçkilərdən niyə çəkinirsən? Niyə demokratik seçki eləmirsən? Niyə 10 başı, 100 başı, nə bilim 1000 başı? Bizimkilər zəhklədir. Mən gedirəm ora, indi oradan gələcək bura. Yox, dediniz ki 100 başısınız. O. Hə, 100 başıyam da. Nə deməkdir? 100 başı da var, 1000 başı da var. Hə, elə bir özümüzdən hə bir şey izad eləmişik də. Proseslər, karusellər, marusellər niyə eləyirsən onu hələ də? Düzdür ya, bak bunu eləyəndə ondan tutacaklar bəhanə olarak gələcəklər Azərbaycanın əsas maraqlarını Qarabağa görə sənin üzərinə yürüyəcəklər. Yəni,